Ümumdünya Səhiyyə Assambleyasının 77-ci sessiyası çərçivəsində iqlim dəyişikliyi və səhiyyə, birgə fəaliyyət üçün qlobal baxış adlı strateji dəyirmi masa keçirilib. Dəyirmi masada Azərbaycan nümayəndə heyətinin rəhbəri Səhiyyə naziri Teymur Musayev çıxış edib. Azərbaycan nümayəndə heyətinin rəhbəri qlobal iqlim dəyişikliyinin sağlamlığa vurduğu ciddi təsirlərdən bəhs edib. İnsanlar arasında yayılan bir çox xəstəliklər, istilik dalğaları, yoluxucu xəstəliklərin ötürülməsi və iqlim dəyişkənliyi ilə əlaqələndirilir deyə nazir bildirib. Teymur Musayev təəssüf hissi ilə qeyd edib ki, iqlim dəyişikliyinin sağlamlığına təsiri barədə səhiyyə işçilərinin məlumatlılığı qənaət bəxş səviyyədə deyil. Tədris proqramlarına iqlim dəyişikliyi və səhiyyə fənninin daxil edilməsi təklif olunur. Bundan əlavə, Ümumdünya Səhiyyə Təşkilatı Akademiyası iqlim dəyişikliyi və sağlamlıq mövzusunda davamlı təsirin təmin edilməsi üçün onlayn platformanın yaradılmasında əsas rol oynaya bilər. İctimai səhiyyə mütəxəssisləri tərəfindən iqlim dəyişikliyinin fiziki və psixi sağlamlığa təsirinin icmalar arasında yayılmasının vacibliyi vurğulanıb. Sonda dünya ictimaiyyətini iqlimin sağlamlığa xoşagəlməz təsirləri ilə üzləşməmək üçün tez və qətiyyətli hərəkət etməyə çağırıram deyə Azərbaycan Səhiyyə Naziri fikrini tamamlayıb.